Əziz tamaşaçılarımız, günə davam deyib qarşınızdayıq. Azərbaycan televiziyasını izləyən dəyərli tamaşaçılarımız yenidən həmkarım Aytaçla bərabər qarşınızdayıqsa, demək ki, maraqlı mövzularımız və maraqlı qonaqlarımız var. Və təbii ki, maraqlı qonaqlarımız və maraqlı mövzular sizin də marağınıza səbəb olacaq. Bizi izləməyi unutmayın və bizimlə bərabər bizi izləyən tamaşaçılarımız hər vaxtınız xeyirli olsun deyirik. Hər vaxtınız xeyirli olsun. Günə davamın izləyiciləri bizimlə qalın, bizi izləməyə davam edin. Hər səhər, hər gün bura böyük maraqla, həvəslə, bütün pozitivliyimizi sizə ötürmək üçün coşqu ilə hazırlaşırıq, komandamızla gəlirik və Elnurun dediyi kimi sizin marağınıza səbəb olan mövzular elə bizim özümüz üçün də bəzən yeniliklər olur, bəzən bilmədiyimiz məlumatları öyrənirik. Bu gün də həm yenə də biraz tariximizə, mədəniyyətimizə səyahət edəcəyik. Övladlarımızın təhlükəsizliyi ilə bağlı əziz bizi izləyənlər varsa, məktəb müəllimləri və valideynlər çox vacib nüanslara toxunacağıq və burada yenilikçi, qabaqçıl gənclərimiz olacaq. Odur ki, günə davam öz efirinə başladı. Bax, məhz o gənclərimiz ki var, hansı ki yenilikçi, qabaqçıl gənclər, biz onlardan öyrənəcəyik. Çünki onların həyata keçirdiyi bu layihə bizim çox marağımıza səbəb oldu və əlbəttə ki, bu layihə ilə bağlı yaxından tanış olmaq, onların fikirlərini öyrənmək, övladlarımızı ora cəlb eləmək bizim üçün çox maraqlı olacaq. Odur ki, nələr olacağını, hansı mövzuda danışacağımızı unutmayın. O ki qaldı Aytacın, dəyərli Aytacımızın vurğuladığı məsələyə ki, bəli, mədəniyyətimizə söykənəcəyik, tariximizə və tarixi soykökümüzə söykənəcəyik. Onları bizim dövrdə yaşadan məxsusilə miniatürlərdir. Hansı ki bu miniatürləri biz xalçalar üzərində görürük. Və təbii ki bu böyük bir işdir ki, axtarmalısan, araşdırmalısan və doğru düzgün olduğu halda sən bunu xalçaya köçürməlisən və sonradan da bununla bağlı sərgi keçirməlisən. Əziz tamaşaçılarımız, məhz sentyabr ayının 24-dən Qarabağ naxışları adı altında sərgi keçirilir və mən böyük məmnuniyyətlə istərdim ki, elə bu sərgi ilə bağlı bizim dəyərli qonağımızı yenidən günə davam studiyasına dəvət edirəm. Çünki ilk dəfə qonağımız olmuşdu, çox maraqlı, tamaşaçılar tərəfindən çox sevildi və növbəti dəfə bizimlə bərabərdir. Azərbaycan Rəssamlar İttifaqının üzvü, Azərbaycan xalçaçılığında miniatür nümunələri xalça üzərinə köçürən və xalça toxunulmasında ipəkdən istifadə edən ilk xalçaçı rəssamımız Eldar Hacıyev bizimlə bərabərdir. Eldar müəllim, gəlin, xoş gördük sizi, salamlayırıq. Xoş gəldiniz. Eldar müəllimlə yenidən bərabər olmaq bizi çox sevindirir, çünki onun zəngin bir dünyası var. Və bu zəngin dünyadan biz də bəhrələnirik. Və sizin dediyiniz hər bir söz təkcə, buyurun, üzü tamaşaçılarımıza dayanaq, hər bir söz bizim üçün çox vacibdir. Nəyə görə? Çünki biz gənclərdir, bizim sahə olmadığından, amma buna böyük bir marağımız var. Və siz dediyiniz halda biz bir çox məqamların hər birini araşdırdıq. Çünki ötən dəfə gətirdiyiniz o xalçalardakı naxışlar, miniatürlər, nizami yaradıcılığına verilən dəyər, bunların hər biri diqqətimizdədir. Və bugün isə Qarabağ naxışlarından danışırıq. Qarabağ naxışları dedikdə Eldar Hacıyev nə düşünür? Yəni, bu fərdi sərgidə təqdim edəcəyiniz bu naxışlarda sizin fikriniz, çatdırmaq istədiyiniz ideya nədir? Mən deməli, ay 24... Siz əyləşin, rahat olsun sizə. Rahat olacaqsa əyləşin ki, rahat da söhbət edək. Harada siz əyləşin, buyurun. Mənim deməli, ayın 24-ündə mənim sərgim açıldı. Qarabağ naxışları adı ilə bir sərgim açıldı. Elə bil, orada həlbəttə mənim bir rəsm işlərim də var, ayrı bir mövzuda olan bir işlərim də var. Amma əsas bu aksenti mən vermişəm Qarabağ naxışlara, Qarabağın xalçalarına, onların müxtəlif naxışlarına. Bu Qarabağ mövzusu... Ümumilikdə Qarabağı əhatə eləyir. Bəli, bəli. Bu mövzu mənim üçün doğmadır, ona görə ki, mənim anamadam Şuşadandılar, Qarabağlıdırlar. Ona görə bu mövzu mənə yaxındır. Həm də ki, bu qələbədən sonra elə bil, mən 2-3 il buna çox bir vaxt ayırmışam. Qarabağ xəritəsini eləmişəm. Ondan sonra bütün deməli, dəvələr var, dəvələrin üstündə Qarabağ xalçaları. Səfətmirəmcə Qarabağda Novruz şənliyi. Novruz şənliyi var məndə. O da var. Bəli, Qarabağ atları var, 3 kürə ipəklə olunur. Bəy atları var, Qarabağın bəy atları. Mən istərdim ki, hər bir o layihə haqqında xüsusi danışasınız ki, həm də görüntülər də təqdim olunur. Bəli, hər görüntülər olsun. Amma siz rahat danışın, siz o görüntüləri tamaşaçılar görəcəklər. Əsas mən deməli, bir böyük bir xalça toxutdurmuşam. Bu əsas elə sərgidə elə bir nömrə 1 gedir, bu xalça. Bu təmiz ipəkdəndir, 2-3-ə böyük bir xalçadır. İndi mən onu göstərəcəm sonra. Deməli, 18 dənə dəvədir,
da belə baxanda dəvələr birdən belə bilinmirlər. Amma diqqətlə baxanda, yəni dəvələrin üstündə 18 dənə Qarabağın ən məşhur xalçalarıdır üstlərində. Bunun deməli toxunma müddəti 1 ildir. 1 il mən bunu işləmişəm onun üstündə. Çox gözəl də bir maraqlı bir əsər yaranıb. Ondan başqa da ki, rəsmlərin içində var Qarabağ, elə bir natürmortdur, abstrakt bir formada, yenə də Qarabağ naxışları içində, sonra yəni harda bacarmışam, o pələnglərdir, elə bir Şamın bir buludlu xalçası var, onu mən sintez eləyib pələnglərlə vermişəm, çox maraqlı o da alınıb. Yəni sizin işləriniz olsun da maraqlıdır. Sadəcə olaraq indi bilmirəm, Maytacın sualı varsa ünvanlasın. Bəli, Eldar müəllim, mən Qarabağ xalçalarını dünyada təqdim edən insanlara əlbəttə ki, bizim hər birimizin xüsusi sevgisi var və təşəkkürümüzü bildiririk hər zaman. Səhər bununla bağlı oxuyurdum ki, çox qəribədir. Bu naxışları siz bir yenilik qatarkən, yeni ideyalarla birləşdirərkən həm hər bölgənin özünə xas naxışını qoruyub saxlayırsınız, həm də öz ideyanızla birləşdirirsiniz. Bəli, bəli. Bax, o bizim Qarabağın hər bölgəsinin öz naxışı, öz dəstixətti. Onu qoruyaraq yenilikləri qatmaq necə olur ki? Bu sintezi necə yaradırsınız? Bu sintezi mən çalışıram, tutaq ki, elə bil, müasir bir formalarda ya da qarışdırıram xalçaların, naxışların, elə bil, bu təzə yeni ideyalarla sintez eləyib çıxardıram üzə. Çox da gözəl alınır, çox da maraqlı alınır. Bəli. Çünki mən görürəm sərgidə çox maraq var insanların, yəni bu belə bir şey. Əgər nəzərə alsaq ki, sərgidə təkcə azərbaycanlılar deyil, dünyanın bir çox ölkələrindən gələn nümayəndələr baxırlar bu sərgiyə və biz öz mədəniyyətimizi də təqdim etmiş oluruq. İndi Aytacın sualına qoşularam, bir az da tarixə girmək istəyirəm ki, buyurun. Ümumiyyətlə, bu Qarabağ naxışlarını araşdırmaq üçün nə qədər vaxtınız gedir və bu naxışları axtararaq, araşdıraraq, bunların mənaları da var. Çünki hər bir naxışdan ürəyim istədiyi kimi istifadə edə bilməli. Xoşum gəldi, bunu bura vurdum, yanında başqa bir naxışı yox, vurdum. Yox. Bu olmaz. Olmaz. Və daha dəqiq peşəkardan istəyirik cavab alaq. O bilirsiniz nətərdir? Elə bir Qarabağın rayonları çox olub da. Bəli. Cürbəcür hər elə bir Cəbrayılın öz xalçası olub, onlar qızıl gül toxuyublar. Tutaq ki, Kəlbəcərin öz naxışları olub, Şuşanın öz naxışları olub. Yəni Qarabağ ümumi götürəndə mən ona görə bu dəvələrin üstündə hər regionun deməli bir neçəsi vermişəm cürbəcürdə. Çələbi var, Malbəyli var. Malbəyli ancaq Malbəylidə toxunur. Bəli. O ayrı yerdə toxunmur. Əgər tutaq ki, o vaxtlar gəlinlər elə bir Malbəylidən köçürdü tutaq ki, şeyə, bir hansısa bir Qarabağın ayrı rayonuna Cəbrayıla tutaq ki. O ola bilsin, bəzən xalçalarda qarışdırırdılar. Malbəylinin keçnisini götürürdü, xaşiyəsini birən vururdu Cəbrayıla. O şu orijinaldan çıxırdı. Başa düşürsünüz? Yani, bu məxsus olan bir hər rayona, hər bir kəndə olan bir şeydir. Tək Qarabağda yox, ümumi də Qubada da elə. Bütün bölgələrimizdə belə. Bəzən olursan görürsən ki, xalça qarışır. Yəni şeydən klassik formadan çıxır. Ona görə hər rayonda elə belə Qarabağın öz rayonlarında, o biri bölgələrdə özünə məxsus olan bir həm şey keçnisi, həm də sıxlığı, həm rəngi. Yəni baxın, rəngləri soruşacaqdım, İldar müəllim. Naxışların, səhv etmirəmsə, belə bir şey var. Bu naxışın öz rəngi var və rəngi dəyişmək olmaz. Bu, bəli. Yəni zərgər dəqiqliyi ilə o zaman, bəli, düşün, Nur, xalça toxumaq, yəni bir tablonu yaratmaqdan qat-qat çətindir. Yəni klassik bir forma var da, elə bil tutaq ki, hansısa bir xalçanın klassik bir forması var. Əgər sən onun rənglərini dəyişirsən, heç mən hələ keçnidən danışmıram, rənglərini dəyişirsən, o uşa çıxır o formadan. Çıxır, yəni elə bir o qədər maraqlı olmur da. Yəni, niyə məhz xalçaçılıqda bu yolu seçdiniz, bu istiqaməti seçdiniz? Çünki mənim üçün çox maraqlıdır ki, daha rahat bir şəkildə işlər görə bildiyiniz halda ən çətinini seçdiniz. Çünki miniatürlər özü də siz Azərbaycan xalçaçılıq tarixində də bir o ipəyi əlavə edən bir dəyərli insan kimi tarixdə qaldınız. Mənə elə gəlir ki, Lətif müəllimlə başlayan bu tarix indi də davam etməkdədir. Və xüsusilə istəyərdim ki, siz özünüz araşdırmalar nəticəsində hansı yeni naxışlar ərsəyə gətirdiniz, tapdınız, onları əlavə etdiniz? Olub mu belə bir hadisələr? Yoxsa yox, hamısı artıq hazır var idi? Yox, yox, yeni naxışlar əlbəttə o. Amma bunlar elə bil, bir var geometrik şeylər bizim millidə, bir də var nəbati. Bəli. İndi o nəbatinin içində hər şey eləmək olar. 1000 dənə təzə bir naxışlar mən çəkərəm, elə oturub çəkərəm nə qədər istəsəsə. Geometrikdə də eləmək olar. Amma mən yəni klassik olaraq bizim Azərbaycan xalçalarına ora qarışdırmaq olmaz. Onda yəni
olmaz. Amma mən onları götürüb ayrı bir şeylərlə sintez eləyib eləyə bilərəm, onları göstərə bilərəm. Bax bu formada. Eldar müəllim, biz sizinlə fəxr edirik və bilirsiniz ki, Azərbaycan televiziyası xüsusilə bizim ailəmiz, yəni Günədavam ailəsi daim sizin yaradıcılığınızı gündəmdə saxlayır və bu sərgi ilə bağlı sizi yenidən təbrik edirəm. Çox sağ olun. Və daha da böyük uğurlar arzulayıram sizə və çox sağ olun ki, bu gün vaxt ayırıb gəldiniz. Çox sağ olun. Və Qarabağın naxışları ilə bağlı çox önəmli məqamları bizə vurğuladı. Sizə can sağlığı arzulayıram. Onun ardınca isə yeni yaradıcılıq uğurlar. Yeni yaradıcılıq demişkən Eldar müəllim, mən də elə günə davam efirində sizə demək istəyirəm ki, mən uşaqlarımıza Qarabağ xalçalarının naxışlarını öyrətməklə bağlı, təqdim etməklə, təbliğ etməklə bağlı ideyalarım var. Bunun üçün sizə müraciət eləyəcəm ki, dəstək olasınız. Elə inşallah o layihəni də burada təqdim edərik. Bəli, mən həmişə hazıram, istəyərəm. Çünki cavanlar inkişaf eləsin, cavanlar öyrənsin, cavanlar yəni bunu bilsin, xalçanı bilsin, xalça sənəti batmasın. Məncə də bu vacib amillərdən biridir. Eldar müəllim, çox sağ olun. Sağ olun. Xoş oldu sizi görmək. Çox sağ olun. Görüşürüz. Çox sağ olun. Sağ olun. Eldar müəllimə yola salırıq, əziz tamaşaçılarımız. Vaxt gəncliyimizdən danışırıq, gələcəyimizdən danışırıq, müasirliyimizdən danışırıq və biz bilirik ki, nə qədər inkişaf eləyiriksə eləyək, bir gözümüz hər zaman kosmosda qalır. Çünki hər zaman, indi mən bilmirəm, mənim uşaqlıq vaxtında deyirlər ki, nə olmaq istəyirsən, daha çox deyirlər ki, kosmonavt. Doğrudan da var idi, belə bir ənənə də var idi. İndi bu bilmirəm ki... Yəni, düşünürəm, bu sehirli xalat filminin təsiri idi bizdə. Hətta biz uşaq olanda elə bilirdik ki, biz məktəbdə oxuyanda yuxarı siniflərdə doğrudan biz sinif otağından oturub kosmosu uça biləcəyik. Ya da kosmosda ayda gəzən sinif yoldaşlarımızla danışacaq. Səttar Atakişiyevin dünya görüşü o qədər geniş idi ki, o dövrdə çəkdiyi filmdəki elementlərin hər birini çoxsun burada indi yaşayırıq. Yəni bunu görmək də böyük ustadlıq tələb eləyir. Və indi mən böyük məmnuniyyətlə istəyərdim ki, üç biri-birindən istedadlı gənci bizə təqdim eləyəcək sizə. Bu gənclərimiz bizim övladlarımızın gələcəyi naminə xüsusi layihələr həyata keçirdilər. Və odur ki, böyük məmnuniyyətlə vaxt itirmədən dəvət edirəm ki, rahat söhbət edə bilək. Yusuf Kərimli gələcək, Səbinə Abuşova gəlir və Selin Hadicə gəlir. Buyurun, xoş gəlib, səfa gətirmişsiniz. İndi əsas məsələyi keçir alıram. Buyurub, əyləşə bilərsiniz. NASA Space Apps Bakı 2024 Hakitonun rəsmi nümayəndəsi və rəhbəri Yusuf Kərimli və xatırlatmaq istəyirəm ki, NASA Space Apps Hakaton 2024 oktyabrda Bakıda olacaq. İndi dostlar, biz NASA dedikdə artıq ağlımızda nələrsə formalaşdı, biz bildik. Çünki özümüz də araşdırırıq, axtarırıq, oxuyuruq, baxırıq, marağımıza səbəb olur. O ki, qaldı sizin kimi gənclərimiz yeni yetmələr deyək sizdən, yeni yetmələrimizin əldə etdiyi uğurlar bizi çox sevindirir. İndi danışaq görə bu layihə nədir? Bu layihədən kim danışacaq? Okay, tanıtım. Mən başlayayım. Buyurun. Buyurun. Bu layihə siz dediyiniz kimi bir hakatondur. Hakaton nə deməkdir? O deməkdir ki, bizim şagirdlərimiz və tələbələrimiz bura gəlirlər. 4 nəfərdən aid olan qruplarda bir layihənin üstündə işləyirlər. Bizim 20 Bax, bu layihələr sırf kosmosla mı bağlı olmalıdır? Kosmosdan və həm də environmentdan. Yəni ətraf mühit, ətraf innovasiya. Ətraf mühit, innovasiya. Bəli, və onlar 4 nəfərlik qruplarda 36 saatin ərzində işləyirlər. Layihələrini sonra təqdim edirlər və bizim jurilərimiz olur. Yəni müəssisə təyin. Müəssisələr heyəti, bəli. Bəli, və onları dəyərləndirirlər və sonra 3 udan komanda olur. Yusuf, mən istərdim ki, bax, bu layihədən danışmadan öncə bu layihəyə başlayana qədər olan fəaliyyətindən də qısaca danışarsan. Çünki bu fəaliyyətin də çox önəmli idi bizim üçün. Salam Elnur bəy, Taş xanım. Bizi qəbul etdiyiniz üçün öncədən minnətdarlığımızı bildiririk. Bu bizə çox böyük bir şərəfdir ki, biz buradayıq. Biz bunu başlayanda, 2023-cü ilin iyul ayında uşaqlarımıza öyrədə cəmiyyətini təsis etmişdim. 7 nəfər idi, gənc idi, uşağıyıq, yəni məktəbliyik. Hal-hazırda 100 nəfərdən çoxdur ki, komandamızdayıq. Könüllü, təşkilatçı, media komandası, rəsmi nümayəndələrimiz dünyanın bütün ölkələrində, azərbaycanlılar, hansılar ki, universitetlərdə və təhsil müəssisələrində oxuyurlar, bizi orada layiqincə təmsil eləyirlər. Yəni, əlaqələr artıq yaranır. Əlaqələr təbii ki, də yaranır və xüsusilə də tərəfdaşlar, nazirliklər, Azərbaycan dövlət qurumları da bizə burada çox dəstək göstəribdir. Və orada xüsusi
ehtiyacı olan uşaqlara, maddi dəstək lazım olan uşaqlara dəstək etmişik. Yəni bu Azərbaycanda ilkdir ki, uşaqlar uşaqlara dəstək olur. Yəni xüsusi qayğıya ehtiyacı olan uşaqlar sizin uşaqlarla, müəssisənin uşaqları ilə birlikdə öyrənirlər, təlimlərə qoşulurlar. Bəli, hər bir 23 tədbirdən çox təşkil olunub. Bu günə kimi 20-dən çox tərəfdaşla, 100-dən çox nəfər bizim layihəmizdə var və hətta New Yorkun Times Square-ində bizim billboardda bizim reklamımız da olub ki, orada uşaqları göstərmiş, xüsusi uşaqları. Ona da çox böyük şərəf duyuruq ki, belə bir ilkdir Azərbaycanda. Düşünürəm ki, gənclərə yol açmalıyıq. Gənclərin ideyaları təşviş olması üçün biz də, tərəfdaşlar da, qurumlar da onlara dəstək çox vacibdir. Yusuf, mən bir şey sevinirəm, təkcə gənclər deyil, siz uşaqlardan başlayırsınız. Bu uşaqlar yeniyetməli dövrü və onun ardınca gənclik dövründə daha böyük uğurlar əldə edə bilərlər. Mən istəyirəm, Selin'i də eşidək. Selin xoş gördü, bilirək ki, əgər hər hansı bir layihə ilə bağlı müraciət etmək istəyənlər varsa, bu işlərə siz baxırsınız və ona görə də istəyərdim ki, yalnız öz işinizdən bağlı bizə məlumat verəsiniz. Mən insan resursları departamentdə işləyirəm. Mən gəncləri götürürəm, intervyu edirəm və onlara sual verib cavabları öyrənirəm. Sual nə olur? Sual olur onların fikirləri və intervyular ingiliscə olur ki, onlar universitetə qəbul olsun və dil bacarıqları demək ki, yenə də özünü göstərir burada da. Bəli, bəli. Və bu intervyuda mən onların fikirlərini öyrənirəm və ingilis dilini nə dərəcədə bilirlər. Bu, NASA-da bu hakaton belə deyək, təbirləri öyrənirəm və ondan sonra bizdə seçik olur kimi qəbul eləmək, eləmək. Amma biz inanırıq ki, hamıda olmalıdır bu şans. Bəli. Gəlsin, öz bildiyi göstərsin, bir talantı göstərsin. Cəsarətli olub, ən azından cəhd eləsin. Selin, təşəkkürlər. Yusuf, kimlər seçilir? Mən Selinə çox yormaq istəmirəm. Sənə sual verməsəm ki, kimlər seçilir? Deyir, seçilir, baxırıq, intervyular olur, sonra seçilir. Kimlər seçilir və seçiləndən sonra hansı layihələri gedir? Təbii ki, bizim Səbinə xanım da qoşula bilərlər, bərabər fikirlərinizi bölüşə bilərsiniz. Ümumiyyətlə, bu, ondan başlayayım ki, bu NASA Space Apps Challenge hakatonu Bakıda 2019-cu ildən təşkil olunur. Dünyada 2012-ci ildən. Və orada 59 mindən çox iştirakçı iştirak edir, yəni dünyada. Və hal-hazırda Azərbaycan üçün Bakı raunduna bu il 150 nəfərdən çox yazılan iştirakçı var idi. Nə gözəl. Ona çox təəccübləndik, çünki onun heç bir belə xüsusi reklamı, yaxud da ki, belə yəni tərəfdaş tərəfdən göstəricisi olmayıb, elanı olmayıb sosial media. Sadəcə sosial mediada, Instagram səhifəmizdə onu paylaşmışdıq və təəccübləndik ki, həm uşaqlar, həm tələbələr, həm gənclər, yəni hamı ona qoşulur. Hətta sizə deyim, təkcə gənclər yox, amma 30 yaşından da üzəri böyüklər də qoşula bilər ona. Yəni orada yaş limiti yoxdur, amma təbii ki də bir dənə də xüsusiyyəti vurğulayım ki, buyurun, qısa olaraq. Təbii ki də. Bu il ilk dəfə olaraq ki, bu uşaqlar onu təşkil eləyir və sırf NASA məni rəsmi nümayəndəsi kimi Bakıda seçib və ona da çox qürur duyuruq ki. Biz də qürur duyuruq. Biz də çox sevindik. Çox sağ olun ki, gəldiniz və biz də çalışırıq ki, Azərbaycan televiziyası olaraq bu layihənizi işıqlandıraq. İşıqlandıraq ki, daha çox müraciət olsun və övladlarımız, yeni yetmələr, gənclərimiz üçün parlaq gələcək görək. Çünki Azərbaycan adı var axı. Harada hər hansı bir uğur varsa azərbaycanlıyam deyirsiniz. Bax, bununla qürur hissi duya bilərik. Çox sağ olun, gəldiyiniz üçün hər birinizə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Və əziz tamaşaçılarımız, biz qısa bir fasiləyə ayrılırıq. Ayrılırıq. Fasilədən sonra isə valideynlər diqqətlə ekran başında olun. Günə davam deyib yenidən qarşınızdayıqsa, yenidən davam edəcək. Bəli, Aytacın söylədiyi kimi valideynlər bütün bizi izləyən tamaşaçılarımız ekran qarşısında olsunlar. Çünki hər bir mövzuda qürurlanacağınız və örnək götürəcəyiniz övladlarınız üçün
xoşbəxt gələcək düşünəcəyiniz bir çox layihələrdən danışacaq. Bir çox insanları sizə tanıdacaq. Çünki biz onların hər birinə fəxrləyirik və hal-hazırda ölkəmizdə bilirsiniz ki, Üzeyir Hacıbəyli 16-cı Beynəlxalq Musiqi Festivalı davam etməkdədir. Və bu layihə çərçivəsində dünyanın bir çox ölkələrində yaşayan azərbaycanlılarımız Azərbaycanımıza doğma mədəniyyət paytaxtımız olan, İslam dünyasının mədəniyyət paytaxtı olan Şuşada keçirilən tədbirlərə dəvət olur və bir çox bu tədbirlərdə iştirak edirlər və biz onları daha yaxından tanımaq istəyirik və daha yaxından tanımaq istədiyimiz, sizə tanıtdırmaq istədiyimiz çox istedadlı bir gəncdir. Bəli, biz ona gənc deyəcəyik. Özü də gələcəyə çox maraqlı fikirlərini bizimlə bölüşəcək. Hal-hazırda Elvin Hoca Gəniyev Azərbaycan Respublikasının əməkdar artistini dəvət edirik. Buyurun, xoş gəlin. Xoş gəldiniz Elvin. Xoş gəldiniz, salamlayırıq sizi. Elvin Hoca Gəniyev Azərbaycan Respublikasının əməkdar artistidir. Qısaca olaraq onu deyim ki, Elvinin babası 8 yaşında ilk dəfə babası ilə, yəni xalq artistimiz, skripkaçı və dirijor Sərvər müəllim Gəniyevlə konserti baş tutub. Onun ardınca, yəni bunun genetik olduğu ilə bağlı bu məlumatları diqqətinizə çatdırıram ki, Türkiyənin orkestrinin əsasını qoyan bir insan Aydın Gün Təşviq mükafatına layiq görülüb, çox böyük mükafatdır və həmçinin ən əsası odur ki, 2008-ci ildən gənc istedadların Azərbaycanda qızıl kitabı var ki, məhz Elvinin adı da həmin o kitaba 2008-ci ildə salınıb. İndi isə biz istəyirik ki, Elvinlə daha rahat bir söhbət eləyək. Elvin, Azərbaycana xoş gəldin. Xoş gəlmişsiniz. Öz vətənimə xoş gəlmişsən. Xoş buldum, çox təşəkkürlər. Uzun illərdən sonra bilirəm ki, bax, xarici ölkələrdə yaşamaq, fəaliyyət göstərmək, bunlar yalnız təhsilini davam etdirmək, öyrənmək və bunların içərisində də Azərbaycan mədəniyyətini təqdim etmək ən ön plandadır. İndi sən işləyək. Şimdi şöyle, ben Türkiye'de doğup büyüdüm. Hı-hı. Ama sizin de dediğiniz gibi dedem, yani babam Sərvər Gəniyev Türkiye'ye Rus ekolünü bir sürü Azerbaycanlı müzisyeni getirerek müzikteki Rus ekolünü getirmiş oldu, bunu başlatmış oldu. Ve onun amacı tabii ki Azerbaycan ve Azerbaycanlıları tüm dünyaya tanıtmaktı. Şimdi ben böyle bir aileden geldikten sonra benim de hayatımdaki en büyük hedef bu oldu. Çocukluğumdan beri müzikteki başarılarım, hayattaki başarılarım, öğrendiklerim, eğitimim her zaman ileride Azerbaycan'a yararlı bir insan olabilmek için. Yani ailemde bana niye bu öğretildi. Niye skripka? Bu çünkü, babadan mı evet, gördü götürdü? Yani atam, Türkçe'de babam Hayrettin Hoca, o çok iyi bir violonsel müzisyeni. Annem piyanist, anneannem piyanist. Ama ailemizdeki en iyi müzisyen Sərvər Gəniyev, o bir skripkacıydı. O yüzden de o ilk günden itibaren, ben sanırım 3-4 yaşındaydım. İlk günden itibaren dedi ki, Elvin'in skripkacı olmasını istiyorum. Kimseyle de tartışmayacağım bu konuda. Yani karar verilmiştir. Skripkayla musiki dünyasında Elvin özü için neler keşfetti? Yani benim için insanlarla iletişimim çok farklı bir seviyeye geldi. Çünkü sürekli sahnede, sürekli farklı müzisyenlerle, farklı insanlarla, farklı dünyanın şehirlerinde, ülkelerinde konserler vermek bir insana hayatta çok büyük tecrübeler kazandırıyor. Ve bunu küçücük yaştan yapmam. Ben 7-8 yaşımdan beri sürekli ülke ülke gezip konser veriyorum. Sürekli uçaktayım, sürekli farklı bir oteldeyim. Yani bu bazen yalnız kalıyormuşsunuz gibi hissetseniz de aslında çok sosyal bir hayat demek. Çünkü evet. Sürekli orkestradaki müzisyenlerle, şeflerle, farklı diğer müzisyenlerle, piyanistlerle hep sürekli iletişim halinde olmasınız. Ve sadece müzisyenlerle değil tabii ki seyircilerle, seyirciler arasında müzikseverler, iş adamları, evet. Doktorlar, bir sürü başka meslekten insan. O yüzden sürekli aslında en çok öğrendiğim şey bu tecrübelerden insanlar oldu. Yani yeni insanlar, yeni kişiler. Görüntüler gelir orada ve istedim ki bu görüntüler gitmeden derhal böyle bir sual vereyim ki konsertlerinizde Azerbaycan bestekarlarının musiqilerini təqdim ederken hansı musiqilere daha çok üstünlüğü verirsiniz? Azerbaycan'ın en benim için skripka eserlerinin en büyük, en başarılı bestecisi Kara Karayev. Benim görüşüm olarak söylüyorum. Karakaray'ın keman konçertosunu sürekli yurt dışında çalıyorum. Farklı orkestralarda çalıyorum ki Karakaray'ın ismi tanınsın, Azerbaycan'ın bestekarları tanınsın. Tabii ki Tofik Kuleyev, Üzeyir Hacıbəyli bir sürü çok başarılı bestekar var. Kiratemir Oğuz, Cangir Cangirov. Hepsi var tabii ki ve hepsi birbirinden başarılı. Benim için Karakaray'ın skripka konçertosu çok...
daha özel. Çok daha özel benim fikrim olarak. Yani. Yo, biz hamı hürmetle, ben deyim size, Üzeyir Hacıbəyli Azerbaycan'da ve yakın şerqde operanın esasını koydum. Ve bunun ardıca indi adını çektiğimiz bütün bestekarlarımızın her biri Üzeyir Hacıbəyli'nin yaratmış olduğu mektebin davamçıları oldu. Ve onun ardıca ise birçok insanlar var idi ki bu sahaya gelmek için özlerine bir idol da dediğiniz ideal insan seçirdiler. Ve onlardan her hansı bir bestekar olabilir. Yeter ki Azerbaycan medeniyeti yaşasın. Mütləq değil ki biz Üzeyir Hacıbəyevin adını mütləq çekmeliyiz. Biz onu olsa da yaşadırıq. Ve onun ardıca ise gelen bir çox insanlar da Üzeyir Hacıbəyevin enenesini devam ettirdi. Biz ona göre Qara Qarayev deyirsə yenə Üzeyir Hacıbəyevə təşəkkür bildirir. Fikrət Əmirov deyirsə yenə Üzeyir Hacıbəyevə təşəkkür bildirir. Və bununla da biz artıq bütün dünyaya getmiş oluruq. Çünki mən bilirəm ki, Üzeyir Hacıbəyevin ən böyük arzularından biri o idi ki, Avropada təhsil alsın. Və müəyyən səbəblərdən bu heç bir zaman alınmamışdı. Təkcə Bülbüldə alındı ki, bu İtaliyada təhsil aldı və vokal sənətinin əsasını qoymuş oldu. İndi Elvin olaraq biz çox ümidliyik, biz çox sevinirik ki, dünyanın bir çox ölkələrində Elvin təhsil alıb, konsertlər verir və Azərbaycan mədəniyyəti də mütləqdir, getməlidir. Çünki Sərvər Qəniyevin ruhu da var axı sizdə. Evet, bir de bəncə bir Azərbaycanlı müzisyen olarak, bir Azərbaycanlı sanatçı olarak hangi müziği çaldığım önemli değil. Yani bu Azərbaycan bestecisi olabilir, bu Mozart olabilir, Beethoven olabilir. Bəli. Herhangi başka bir ülkeden bir besteci olabilir. Önemli olan bir Azerbaycanlı müzisyenin, bir Azerbaycanlı sanatçının dünya sahnelerinde bulunması ve kendi ülkesini temsil edebiliyor olması. Benim hedefim bu. Çünkü ne kadar yükselebilirsem, ne kadar iyi bir yere gelebilirsem o kadar kendi ülkemi ve kendimi temsil edebilirim. Elvin, sonrasında da tüm projelerimi hayata geçirebilirim. Elvin, bilirim ki konsertler bitenden sonra, şimdi Aytaç Mənə razılaşacak. Konsertler bitenden sonra genç ifaçılar olur ki yakınlaşırlar, şekil çektirirler. Evet. Ki ben de skripkaçıyam, ben de istedim sizinle şekil çektireyim. Onlara tövsiyeniz ne olur, meslehetiniz? Her zaman böyle durumlarda onlara tavsiyem ve ailelerine olan tavsiyem çok disiplini çok önemsemeleri. Çünkü ben müzisyen bir aileden geldiğim için onlar zaten bana bunu en başından beri verebiliyorlardı. Çünkü bir müzisyen nasıl yaratılıyor onu biliyorlar. Ama bazı aileler bazen farkında olmayabiliyor. Çünkü herkes şey diye düşünüyor. Çocuk okulda, mektepte, dersine gitti, yani çalıştı ve yeterli. Ama hayır, yani bu çocukluktan itibaren her gün 4, 5, 6, 7 ne kadar gerekiyorsa o kadar saat çalışıp stabil bir şekilde devam ettirmek, bu çok önemli. Bir sporcu gibi, yani bir sporcu nasıl yetişiyorsa ve her gün antrenmanını, idmanını yapıyorsa aynı şekilde bir müzisyenin de bunu yapması gerekiyor. Bu çok önemli. Düşünürüm ki disiplin ve musiqi necə yetiştirilir ailede, bunu mükemmel biliblər, ərsəyə gətiriblər. Ama hem de vətənə sevgi doğru aşılanıb ki siz genç yaşta o hedefi karşınıza koymuşsunuz ve gururla dünyanın her yerinde bizi, musiqimizi təbliğ edirsiniz. Ve dediğiniz kimi fərqli-fərqli sahədən olan insanları bir musiqi altında da birləşdirirsiniz. Və indi vətəndəsiz, buradakı olmaq səbəbinizlə bağlı da biraz danışın. Nə vaxta qədər buradasınız? Ben ayın 29-una qədər buradayım. 16. Üzeyir Hacıbəyli Beynəlxalq Müzik Festivalində kapanış konserinde çalacağım. Ve bu yine tarihi bir konser olacak. Çünkü Azerbaycan tarihinde ilk defa Korngold Skripka Konçertosu Azerbaycan'da çalınacak. Bu da bir premier olacak. O yüzden de özel bir konser. Bunu tedbir ardı olacak. Filarmonya'da olacak. Filarmonya'da, evet, Akademik Filarmonya'da olacak. Evet, ayın 28'inde. Ve 28'inde. Herkesi bekleriz. Ben gerçekten çok mutluyum ki bu festivalde yer alıyorum. Çünkü çok özel bir festival. Elvin Hoca Gəniyev, Azerbaycan Respublikası'nın emektar artistiydi. Öz enenlerini yaşadır. Uğurlarım bol olsun Elvin. Çok teşekkür ederim. Ve bil ki Azerbaycan'da doğrudan da musiqiye büyük değer verilir. Ve Azerbaycan musiqisini dünyanın her hansı bir ülkesinde yaşadan insanlar varsa onlar hiçbir zaman unutulmurlar. Bak görürsünüz ki biz sizin adınızı eşidende, burada olduğumuzu bilende derhal istedik ki qonağımız olasınız. Çok sağ olun. Çok sağ olun ki davetimizi kabul edip geldiniz. 28'inde uğurlar arzu ediriz. Sizi de beklerim. Çok güman ki yanınızda olacak, destek olacak ve bundan sonra da sizin adınızı daha da zirvelerde görmek istedik. Çünkü burada bir Azerbaycan adı da var. Azerbaycan medeniyeti adı da var. Odur ki çok sağ ol geldin. Çok minnettarım. Çok teşekkür ederim. Demek istediğin ne sabahsa buyur diyebilirsin. Söylemek istediğin tek şey
yani Azerbaycan ve Azerbaycan kültür ve sanat dünyasının yükselişi için ben ufak bir parça olarak bile elinden yine gelirse her zaman yapacağım. Çünkü bu benim öz vatanım. Her ne kadar Türkiye'de doğup büyüdüysem de Azerbaycan desteğini de her zaman kalbimde hissettim. Herkese buradan teşekkür etmek istiyorum. Minnettar, alkışlayırız seni. Alkışlayırız. Çok sağ ol geldiğin için aziz çok dost, aziz istedadlı insan. Minnettar Elvin Hoca Ganiyev'le biz görüştük, danıştık ve kısa bir fasileden sonra yeniden sizinle beraber olmalıyız. Ve elbette ki kısa fasile dedik de yani ki biz bu mövzunu yekunlaştırırız ve nöbeti mövzuya keçid alırız. Nöbeti mövzunun fasilesini veririk ki artık tam olarak bir balaca danışmalıyıq ki, təhlükəsizlik önəmlidir. Önəmlidir və o fasilənin yetməliyi həm də yanır. Bir valideynlər özlərini toparlasınlar, çünki kifayət qədər ciddi bir mövzudur. Uşaqlarımızın təhlükəsizliyindən danışacağıq, amma təhlükəsizlik dedikdə evdəki təhlükəsizlik yox. Cəmiyyətdə, çevrədə, bizdən uzaqda, məktəb həyatında çox şükürlər olsun ki, kifayət qədər təhlükəsizliyi təmin olunan bir ölkədə yaşayırıq, amma arzuolunmaz hallar hər zaman mümkündür. Uşaq təhlükəsizlik eksperti Nigar xanım bizim qonağımızdır bugün. Gəlin Nigar xanım, xoş geldiniz. Nigar xanım Əliyevanı dəvət edirik. Nigar Əliyevan bizimlə olacaq və bizə qızıl xırdalayacaq ki, biz uşaqlarımızın təhlükəsizliyini necə təmin edirik. Nigar xanım necəsiniz? Xoş gördük. Hər vaxtınız xeyir. Mən sizin belə aranıza keçsən, çox sağ olun. Amma eləsin daha gözəl olar. Çünki rahat bir şəkildə operatorlarla sizi təqdim edəcəklər. Harada istəyirsinizsə buyurun, əyləşə bilərsiniz. Necə rahat olacaqsan. Təbii ki, biz sizinlə ilk sözünüzü eşidəndən sonra bizim burada balaca dostlarımız da var. Və təbii ki, o balaca dostlarımızı da dəvət edərək sanki bir burada sual cavab etmiş ola bilərik. Lazım olarsa test etmiş ola bilərik. Olur ki, gəlin başlığa görə Aytaş doğru dedi. Uşaq təhlükəsizliyi ilk növbədə nədir? İlk növbədə bir daha təşəkkür edirəm. Aytaş xanım, sizlə yenidən efirdə olmaq mənim üçün çox xoşdur. Və əlbəttə ki, təhlükəsizlik mövzusu mən düşünürəm ki, valideyn olan andan belə artıq analarımız, atalarımız üç mövzu üzərində daha çox düşünürlər. Burada həm uşağın sağlam böyüməsidir, İkinci bir mərhələdə təhsil almasıdır və üçüncü onun təhlükəsizliyidir. Biz nə qədər də evladlarımızı qorusaq belə. Özəlliklə internet dövründə, hər bir evdə planşetlər, telefonlar var və bunların hətta olmasını psixologlarımız, mütəxəssislərimiz də tövsiyə edir ki, uşaqlarımızın inkişafı üçün mütləqdir. Amma müəyyən bir təhlükəsizlik qaydaları var ki, Nigar xanım, evladımızın telefonu, planşeti varsa, ümumiyyətlə evdə kompüteri varsa, hər bir valideynin bilməsi olduğu məqam nədir? Ümumiyyətlə, təhlükəsizlik biz həmişə uşaqlara da, valideynlərə də bunu müzakirə eləyəndə, təlimlərdə deyirik ki, məhz onlayn və offlayn rejimdə baxırıq təhlükəsizliyə. Yəni, canlı həyatda olan, insanlardan gələn və yaxud, misal üçün, fövqəladə hallarda olan təhlükəsizlikdir. Amma onlayn bu günləri çox faizlərə baxsaq, olan cinayətlərin faizlərinə və statistikaya baxsaq, nəzər salsaq, görəcəyik ki, uşaqları dələduzlar tərəfindən aldadılmaqları artır. Çünki artıq... Yəni, bu kibir cinayət gedir də? Kibir, bəli. Kibir cinayət deyə ona, çünki cinayət tamam başqa bir mövzuya gedir çıxır. Ona görə kibir cinayət deyə, çünki internet təhlükəsizliyindən danışırıq uşaqlarda və bu mövzu çox həssasdır. Bəli, çünki uşaqların zətən yaşı da artıq, əvvəllər bəlkə 9-8 yaş biz müşahidə edirdik ki, uşaqlar maraq göstərir. İndi artıq görürsünüz ki, 4-5 yaşında yavaş-yavaş cizgi filmlərdən, YouTube-dan başlayaraq, müxtəlif başlayaraq bir layihələrdən, onlar baxılır uşaq layihələrinə, TikTokerlar və s. bloggerlar artıbdır. Amma biz əlbəttə ki, başa düşməliyik ki, biz onları artıq ayıra bilmərik. Biz onları, bu artıq cəmiyyətin bir vacib hissəsidir. Amma diqqətli olmağa çağıra bilərik. Əlbəttə ki. Və ən azından uşaq yaşında onların YouTube kontrolü ola bilər valideynlərdə. Bu çox vacibdir. Hansı proqram yüklənir, hansı oyun yüklənir, nəyə baxılır, onu müşahidə edirlər, nəzər altında saxlanır. Nigar xanım, icazə verin, mən balaca dostlarımızı dəvət edim. Bəli, buyursunlar. Və sizin səsinizin daha yaxşı eşidilməsi üçün xərç edəcəm ki, saçınızı arxaya çəkəsiniz. Və bizim balaca dostlarımız, buyurun, gəlin, xoş gördük. Xoş gəldiniz uşaqlar. İndi mən yaxınlaşıram, divanda eləşsinlər, yoxsa yanınızda dəyənsinlər? Yox, məncə belə göstərsə, ayaq üstə daha rahat. Necə rahatsın, onda gəlin bura, dostlar. Gəlin, tanış olaq sizinlə. Mənim adım Hüseynov Fazil. Sən adın? Mənim adım Məmmədov Cavaddır.
Cavad Fazil'lə bərabərik. Və indi Aytaç, sən biraz yaxın gəl, çünki Nigar xanımın mövzu ilə bağlı bir çox layihələr olub, görüşlər olub, iştirak eləmişsən. Ona görə mikrofonu sənə verir ki, artıq testlərə başlayaq, yoxlayaq. Necə olur və nə edir? Uşaqlarımızın yaşları da məncə burada mütləqdir. Fazil, neçə yaşın var? Mənim 12 yaşım var. 12, Cavad sənin? Mənim 10 yaşım var. 10. 10 və 12 yaşlı uşaqlarımızın, hər birinizin telefonu, planşeti var. Fazil də bilirəm, var. Cavad səndə? Var. Buyurun, Nigar xanım, siz suallarınızı verin. İlkin olaraq, salam uşaqlar, xoş gördük. Mən bir vaxt istəyirəm sizdən soruşam ki, gün ərzində neçə saat siz internetə ayırırsınız? Mən əslində elə də çox internetə vaxt ayırmıram, ancaq dərs vaxtında internetə ayırıram. Nəyə görə? Məlumat toplamağım üçün. Müəllimələr bizə dərs verir, deyir ki, buna aid bir məlumat toplayın. O vaxtları mən ancaq yerə bilərəm. Gün ərzində maksimum 2-3 saat ola bilər, internetə vaxt ayıra bilərəm. Bəs öz maraqların, yaxşı, belə bir sual verirsən Fazil sənə. Öz maraqların da ola bilər də. İndi bilmirəm, nəyə marağım var, hansı idman növünə. Mənə də gəlir ki, idman növü ilə məşğul olmaq üçün ondan da telefondan istifadə edirsən. Sosial şəbəkələr ola bilər, yəqin ki, istifadə edirəm. Bəli, mən YouTube-a baxıram, TikTok-a, Instagram-a, amma ən çox da mən futbola aid videolara baxıram. Həm də özüm də onunla məşğul oluram. Bu eyni 2-3 saata sığır, yoxsa 2-3 saatdən əlavə də bunlara vaxt ayırırsan? Ola bilər, əlavə də olar. Əgər dərsim çox olsa, mən 2-3 saat maksimum baxa bilərim. Onda 3-4 saatı gəlib çatdı ki, istifadə qaydası. Cavad, sən eşidək. Cavad, sən də. Buyur, özünü tutada bilərsən. Mən birinci, ikinci və bütün bazar və 6-cı günləri sadəcə telefon baxıram. Dərslə bağlı baxırsan, yoxsa öz maraq dairəndə olan videolara? Öz maraq dairəndə olan videolara. Bəs oyunlar? Oyunlar... Və sosial şəbəkələrimizdə varmı, hesablarımız? İzlədiyin fenomenlər, blogerlər var. Ümumiyyətlə, sosial şəbəkəyə daxil olursan... Yəni, sənin adva səhifə var, Cavad səhifəsi var. Facebook, Instagram. Bugün əslədə biraz daha ideal uşaqlarımız efirdədir sözün açığı. Çünki hal-hazırda %100 uşaqların sosial şəbəkələrində var hesabları və izləyicilər. Mən istəyərdim ki, əgər bizim uşaqlarımız belə bir rejimləri varsa, valideynlərinə təşəkkür edək. Çünki bu onların bir nəticəsidir, zəhmətlərinin. Mən istəyərdim canlı təhlükədən danışaq. Çünki bu da əlbəttə ki, çox vacibdir. Uşaqlar, ümumiyyətlə, sizə belə bir sualım var. Siz oğrular, ümumiyyətlə, bilirsiniz var da, bəli? Həm əşya uğruları var, həm insan uğruları var, düz deyilmə? Sizcə insan uğruları necə görsənməlidir canlı həyatda? Yəni, yalnız kişilər ola bilərmi və yaxud yalnız qadınlar ola bilərmi? Görkəmi necə ola bilər bir uğrunu? Görkəmi necə görsənməlidir? Yəni, siz onu necə təsvir edirsən? Əgər sizə bir ax kağız versəm, karandaş versəm ki... Necə çəkərsiniz oğruları? Necə çəkərsiniz? Cavad, buyur. Qara paltolu və ya qara açkili, papaqlı, elə olsa... Mən atamın və ya anamın tanışı olsa, bəli, onunla əlaqə saxlayaram və danışaram, amma ayrı anamla, atamla və mənim tanış deyilsə, mən onunla danışmam. Qara palto və qara açkisi varsa, buyur. Mən də həmçin qara palto, qara maskası olarsa, bir qara maşını olarsa, mən onu elə təsvir edirəm. Əgər mənim ana atamın tanışıdırsa, mən... Tanıyıram ki, bu mənim tanışımdır. Amma deyilsə, mən onlara qəti yanaşmıram. Tamam, uşaqlar, indi mən sizə belə bir sual vermək istəyərdim. Siz təsvir elədiniz. Siz deyə bilərsiniz ki, belə bir hadisə ilə rastlaşmışsınız ki, siz haradasa şəhərdəsiniz, parkdasınız, məktəbin həyətindəsiniz, gəzirsiniz və belə qara paltolu, maskalı bir, deyək ki, oğru qaçır bir uşağın dalınca və hamı bunu müşahidə edir. Belə bir oğru nə vaxtsa görmüşsünüz ümumiyyətlə? Yəqin yalnız cizgi filmlərində. Xeyr, mən görmüşüm. Harada bəs görmüş, amma görmüşüz. Sizdə var o təsəvvür. Cizgi filmlərində, filmlərdə. Kinolardır, tamam. Nigar xanım, uşağımıza neçə yaşda artıq açıq aydın izah etməliyik ki, oğrular, müəyyən təhlükələr ola bilər, belə hallar ola bilər və özünü necə müdafiə etsin? Baxın, uşaqlara qayıdıram. Oğrular ümumiyyətlə,
bizim gündəli həyatımızda heç qara paltolu, qara maskalı olmurlar. Bu təsəvvürü artıq silə bilərsiniz fikrinizdən. Çünki onlar başqa insanlardan fərqlənməməlidirlər. Onlar fərqlənsələr, onlar artıq bilinəcək, hamı onları tanıyacaq və öz cənaətlərini yerinə yetirə bilməzlər. Bu çox vacib məqamdır. Çox şirin deyil, gülərüz, simadan hətta belə deyərdim çox yaxşı görünüşə nail olan insanlar olurlar. Bu mütləqdir. Yalnız qadın və yalnız kişi deyirlər, hər ikisi ola bilərlər. Nigar xanım, üzr istəyirəm. Mən tamaşaçılara buradan demək istəyirəm ki, yəni uşaqlarımızın cizgi filmlərindən, filmlərindən, onların maraq dairəsində olan, internetdən baxdıqları bir çox məqamlarda düşüncələrində olan fikri biz sizə çəkdik onların öz dilindən. Bəli, bəli. Və biz indi başa salmaq istəyirik ki, cizgi filmlərdə olan qəhrəmanlar deyildir, real həyata geri dönüş etmək lazımdır. Və internetdə gördüklərimizdən qorxaraq, çəkinərək, o insanlara baxmaq, tanımamaq, tanımadığı insanlarla ünsiyyət qurmaqdan çəkinməyə çalışırıq. Mövzumuz çünki internetdə uşaqların təhlükəsizliyidir və real həyatda da, internetdən sonra real həyata da köçən bir təhlükə ola bilər deyə Nigar xanım mükəmməl bir surətdə bax bunları izah eləyir və çox da dərinliyə getmədən Nigar xanım istəyirəm ki, bəli, bəli, dərin başqada biz həmişə artıq istəyirik ki, uşaqlara hər şeyi çatırıq. Gəlin, bəlkə valideynlərə bir məsləhət. Valideynlərə tövsiyə ki, uşağa nəyi öyrədək? Küçədə yad birisi yaxınlaşıb, sual verəndə, bir ünvan soruşanda, çantam ağırdır, mənə kömək eləyə bilərsən. Bu kimi bir müraciətlər olanda uşağımız necə cavab verməlidir, dialogu harada kəsməlidir? Ümumiyyətlə, oğurluq, cinayət artıq 3 saniyədən artıq olanda dialog baş tuta bilər və burada uşaqlarımıza net bir cavab öyrətməliyik ki, mənim vaxtım yoxdur, mən gedirəm. Yəni, mən edə bilmərim. Yox demək bacarığını uşaqlara öyrətməliyik. O zaman hər bir valideyn övladına tapşırır ki, yad bir insanla 3 saniyədən artıq dialoga girmirsin. Çünki o böyük insana böyük insanlar kömək edə bilər. Uşağın kömək eləməsi vacib deyil və hər normal böyük insan, valideyn bilir ki, mən daha çox başqa bir kişiyə, qadına müraciət edə bilərəm. Uşaq niyə mənə kömək eləməlidir? Bu bir tərəfdir və ikinci bir məsələ ilə ibarətdir. Yaxşı, bir sual verin sizə. Uşaqlar bəzən məktəbdən evə qayıdarkən yol keçmə məcburiyyətində qalırlar. Və biz öz uşaqlarımıza deyirik ki, gəlirsiniz, piyada keçidində siftaforun insanlar üçün keçidi üçün nəzərdə tutmuş işığı var. Yanında hər hansı bir təhlükə olarsa, yanındakı bir əmidən, bir xaladan, bibidən, daydan kömək istəyə bilərsən ki, məni yolun o yüzünə keçirdin. Artıq burada özümüz mü qurbanı seçmiş oluruq? Yəni, uşaq özümü müraciət etmiş olur? O da diqqətli olmalıdır. Bəli, bəli. Burada vacib bir məqam var. Ən çox, əgər kömək lazımdırsa, biz tövsiyə edirik ki, uşaqlı valideynlərə, yəni analara daha çox müraciət olunsun. Bu, biraz daha rahatçılıq yaradır. Və ikinci bir məsələ yox deməklə bağlı biz dedik və uşaqlar bilməlidir ki, tanış insanların belə istədiklərini valideynlər bilmədən yerinə yetirmək olmaz. Bunu da mütləq öyrətməliyik. Əziz valideynlər, övladlarınıza tapşırırsınız ki, tanıdığınız insan olsa belə, bizim ikimizin ana-bala, ata-bala danışmadığımız bir mövzunu onlarla müzakirə etməyin və 3 saniyə qızıl qaydasını unuturuq. Yox demək də öyrənirik. Çox sağ olun və ümid edirəm ki, bütün valideynlər Cavad və Fazil kimi övladlarına limit qoymağı da internet təhlükəsizliyi üçün bacarırlar. Mən isə bildim ki, tamaşaçılarımız Nigar xanıma o qədər minnətdar oldular ki, Nigar xanım çox sağ olun. Minnətdaram. Və hər zamanda bax bu cür layihələr həyata keçirdə övladlarımızı, valideynləri maarifləndirək, onları qınamaqdansa maariflənsək daha gözəl olar. Qısa bir fasilədən sonra yenidən sizinlə bərabər olacaq. Yenidən bərabəri, günə davam, davam edir. Günə davam, davam edir və mövzumuz psixoloqla davam edəcək, əziz izləyicilərimiz. Zərərli vərdişlərdən danışacaq, hansı ki, bu mövzuya defirlərimizdə tez-tez yer veririk və bilirik ki, sizin də xoşunuza gəlir buradakı müzakirələr və mütəxəssislərin fikirləri. Qonağımızı dəvət edək. Çünki maarifləndiririk əslində və zərərli vərdişlər dedik də biz bütün mövzulara toxunmuşuq. Amma bugünkü mövzumuz sırf tütün və tütün məhsulları ilə bağlı olacaq. Odur ki, valideynlər diqqətli olun və çox həssas olun. Bu mövzu çox maraqlıdır və bəzən övladlarımızdan xəbərimiz olmadığı halda övladlarımız bunun qurbanına çevrilə bilər. Təbii ki, bunun yollarını, bütün məqamlar nədən ibarətdirsə, bunun hər birini bizim çox dəyərli psixologumuz bilir. Amma bizim də üzləşdiyimiz bir çox hadisələr var, çünki biz də o yolları keçmişik və o yollarda nələr varsa onları çox yaxşı bilirik deyə psixologumuzdan söhbətimiz çox maraqlı olacaq. İlahə xanım, Dəmir bəy gəlir. İlahə Dəmir bəyli, xoş gəldiniz İlahə xanım.
Əminəm ki, çox maraqlı məsləhətləri, fikirləri olacaq. İlahi xanımla hər hansı bir mövzu ətrafında danışanda biz yalnız və yalnız bir sual veririk. Növbəti sualların hər birini sanki qəlbimizi duyur, ruhumuzu duyur və bütün o vermək istədiyimiz sualların hər birinin cavabını artıq rahat bir şəkildə vermiş olur. İlahi xanım, xoş gördük yenidən sizi. Təşəkkürlər edirəm dəvətiniz üçün. Sizi yenidən görmək xoş oldu. Ateş xanım, sizi də uzun bir zaman ayrımından sonra belə deyək. Bir daha salamlayıram efir qarşısında olan tamaşaçıları da. Çağırış edək mi? Artıq başlayalım. Çünki vaxt itirmədən bunu etməliyik. Mövzu, bəli, toxunduğumuz mövzu çox aktual bir mövzudur. Yəni, ələ xüsus da biz bunu daha çox yəni, gənclərin, yeni yetmələrin artıq bu bəlaya deyək düçar olmasını istəmədiyimiz üçün yəni bacardığımız qədər, əlimizdən gələn qədər hər birimiz öz təbliğimizi aparırıq. Siz də televiziya olaraq bunu edirsiniz. Təşəkkür edirəm. Bəli, zərərli vərdişlər və bunlardan belə deyək də asıllıq bunun bir çox sahələri var. Təbii ki, dediyiniz kimi hər sahəyə toxunmuşuq zaman-zaman. Ən belə deyək də ən yaygın olan bilinən bu nikotin asıllığı. Ən təhlükəlisi. Hansı boşluqdan yaranır İlahi xanım? Hansı ki, biz bunu nə qədər də uşaqlarımızdan uzaqlaşdırmaq istəsək, bir o qədər gənclər və yeniyetmələr buna doğru gedir. Nəyə görə? Mənim hər zaman dediyim bir söz var. Biz uşaqları tərbiyə etməyə metodlar axtarırıq. Bəli. Amma birinci özümüzü tərbiyələndirməliyik ki, uşaqlar da ona baxıb riayət etsinlər. Əgər ola bilərmi ki, ailədə... biz buna daha çox təhlükəsiz yanaşırıq? Bəli, daha çox, yəni dediyim kimi, daha az ziyan olduğu üçün. Yəni, bir ailədə əgər ailə üzvlərindən, misal üçün götürək ki, ata, əgər yəni, tütün vasitəsindən istifadə edirsə, o uşağına necə deyə bilər ki, mütləq şəkildə bunu etmə və bu ziyandır? Düzdür mü? Bu birbaşa olaraq onun üçün bir avtoportretdir. Yəni, atam çəkirsə, o güclüdürsə, mən də onun kimi güclü və özümə, belə deyək də, inamlı və dostlarımın, ətrafımın çevrəsində. Çünki o yaş qruplarında artıq oğlan uşaqları necədir? Özlərinə bunu sanki bir mən artıq böyümüşəm, mən artıq kişiyəm, mən artıq öz sözümü deyə bilirəm, mən artıq güclüyəm deyə bir simbolik özünü olaraq bunu edirəm. Özünü təsdiqləmək, özünü ispatlamaq kimi. Özünü təsdiqləmək üçün və təbii ki, bu biraz sosial çevrədən də asılıdır. Yəni, biri istifadə edirsə, digərlərin də buna təşviq edir və təşviq etdikdə də burada sən niyə istifadə etmirsən kimi və sanki bir bullying yaradırlar uşaqlar aralarında və utanmamaq üçün sanki, onlardan geri qalmamaq üçün. Yaşıqlarımdan seçilməyim. Bəli, seçilməmək üçün və hətta məsələn daha çox belə deyirlər, üzrəm bu ifadəyə görə də olan uşaqlara deyirlər, mənə qız bibi deyirlər. Mən bunu istifadə etməsəm, mənə deyirlər, sən qızlar kimi niyə? Söz şiddət edirlər. Bəli, artıq bəli, bullying, yəni psixoloji olaraq bullying tətbiq edirlər uşaqlar. Və təbii ki, bu da uşaqları burada qınamaq, onları burada belə deyək, qınaq obyektinə çevirmək lazım deyil. Çünki onların o yaşda düşüncəsi odur. Və bunun qarşısını almaq üçün biz təbii ki olaraq mütləq şəkildə müəllimlər, pedaqoqlar və ailə birləşib buna bir çözüm etməlidirlər. Bilirsiniz, İlahi xanım, çox təəssüf ki, artıq az da olsa xanımlar arasında da indi yəqin təsdiqləyərsən. Yetərli qədər. 50-nin 50-yə, 60-ın 40-a artıq xanımlarda da görürük. Və az yaşlarda da görürük biz bunların hər birini. Çünki, baxın, sözümü gətirirəm ki, təkcə birbaşa tütünün özündən istifadə deyil. Tütünə gedən yollar var. Və bu yollardan biri də məhz elektron siqaretlərdir. Onların da tərkibində zərərli maddələrdən doludur. Və bunlara xüsusi dadlandırıcılar qatılır bu tütünə nəyəsə. Onlar da özləri özlərinə bir haqq qazandırlar ki, yox, bu ondan deyil, bu dadlandırıcı iləndir. Bu tamam başqa bir formadadır. Və mən xüsusi ilə istəyirəm ki, təqribi bir 20-30 saniyəli mənim bir müraciətim olacaq tamaşaçılarınıza. İlahi xanım, çünki sizinlə bərabər hər birimiz marifləndirməyə doğru gedirik. Və əsas məqsədimiz odur ki, İlahi xanım danışsın, Aytaj danışsın, mən danışım. Yetər ki, tamaşaçılarımızı doğru istiqamətə çatdıraq. Əziz tamaşaçılarımızı unutmayın ki, məhz biz pandemiya dövründə ciyərlərimizin insan orqanizmi üçün nə qədər vacib olduğunun fərqinə vardıq. Və bir çox insanlar artıq həmin o ağ ciyərlərin sıradan çıxdığının şahidi oldular və düşündülər ki, doğrudan
yandan da bu ağciyərin bizim üçün, həyatımız üçün nə qədər önəmli olduğunu görürsünüz. Diqqətlə ekrana baxsanız görəcəksiniz ki, siqaret çəkən, yəni zərərli vərdişlərdən, tütündən istifadə edən insanların ağciyərindən, normal insanların, normal həyat tərzi sürən insanların ağciyərlərinin fərqi isə təqdim olunur. Əgər siz, indi valideynləri bilmirəm, seçim özünüzdədir, yetəri qədər böyük insanlarsınız. Amma övladlarınızın bu hala gəlib çatmaması üçün onların qarşısını indidən almağa çalışın. Amma biz mütəmadi toxunduğumuz mövzu odur ki, şiddət deyil, yalnız və yalnız marifləndirmə olmalıdır. Və yaxud siz özünüz örnək olmalısınız. Uşaq vaxtından övladımıza gəl bir şəkil çəkdirək, ala bunu qoy ağzına, dayının balası, əminin balası deyə-deyə artıq özümüz maraq yaradırıq. Ona görə dedim ki, İlahi xanım, ona görə dedim ki, bu təhlükəsiz bir şeydir. Bu cür yanaşırıq, amma sonradan öskürək, asma xəstəliyi, bir çox xəstəliklər var ki, bronxial xəstəliklər. Bu səbəbkar budur. Yəni, qeyd edeyim ki, nikotin asılılığı ən belə deyək də, çətin müalicə olunan asıllıqlardan biridir. Bəli. Çünki bu nikotin asıllığı artıq xroniki bir asıllığa keçdiyi Bəli. Üçün zaman-zaman qayıda bilir və o belə deyək də, müxtəlif şəkildə belə deyək də, bizim çevrəmizdən, aldığımız travmalardan və yaxud da yenə də düşüncəmizdən asılı olaraq, yəni əgər bir insan, məsələn, idman kimi düşünün bunu, əgər biz idman hərəkətlərini edib, bir müddət edib, sonra yenidən onu tərk ediriksə, artıq bizim əzəllərimiz əvvəlki kimi olmur. Onun üçün də əgər biz bu vərdişdən canımızı qurtarmaq istəyiriksə, bunun belə deyək də, aradan qaldıran səbəbləri və bunun üçün mübarizəni geniş etməli və daim etməliyik ki, o tam olaraq olsun. Laq xanım, biz məsələlərini vurgulamaq istəyirəm, sorğu keçirilib şəhər sakinlərində. Gəlin görək, şəhər sakinləri bu mövzuda olan sualımıza nə cavab verirlər? Çünki o çox maraqlıdır. İzləyək. Zərəri vərdişlərdən, yəni çalışıram, çalışdığım qədər uzaq olum. Çünki sosial şəbəkələrdə zaten biz bunu görürük və ətrafımdakıları da bunlardan uzaq durması üçün əlimdən gələni edirəm. Pis vərdişlərdən belə uzaq durmaq olar. Mənim düşüncəmə əsasən sağlam həyat yaşamaq üçün, sağlam rutin həyatı, gündəlik həyatda istifadə etmək üçün müxtəlif idman növləri ilə məşğul olmaq olar. İnsanın öz dərakəsi, insanın öz qabağına qoyduğu məqsədlərinə riayət etsə, məncə özü həm sağlam həyat yaşayar, həm sağlam həyatın içində gözəl bir özün üçün gələcək yaratmaq ümid edə bilər. Mən düşünürəm onlar yəni bu pis vərdişlərdən uzaq dursunlar və öz həyatlarına, təhsillərinə daha da fokuslanıb irəliyə geçsinlər. İlk öncə valideynlərimin güvənini istəmirəm ki, yerə salım. Yəni mən onun güvəninə qarşı etimadlarını doğrultmaq istəyirəm. Həm də həmin işlərə qarşı, yəni maraqlarımı da başqa şeylərlə ödəyirəm. Məsələn, dostlarımla düzgün dostlarımı seçərək, həm də onlarla vaxt keçirməklə qarşılamış oluram. Yəni zərərli vərdişlərdən spor yaparaq uzaq duruyoruz. İçki içmiyoruz, siqara içmiyoruz. Özəlliklə elektronik siqaralar şimdi bayağı yayğınlaşdı. Onları içməməyə çalışıyoruz. Bu puflar diyorlar. Onları içmiyoruz. Bu şəkildə. Valideynlər birinci uşaqlarını sosial şəbəkədən uzaqlaşdırmalıdırlar və özləri də onları başa salmalıdırlar ki, zərərli vərdişlərdən uzaq durmaq lazımdır. Sosial şəbəkədəki böyüklər də paylaşmamalıdırlar. Böyüklər özləri öz məntiqləri ilə, öz ağılları ilə düşünə bilərlər ki, bu insan sağlamlığına zərər verir. Valideynlər özləri də zərərli vərdişlərdən uzaq durmalıdırlar ki, uşaqları da valideynə baxıb nümunə götürür. Pis vərdişlərdən uzaq durmaq üçün ilk növbədə yaxşı hobbilər varsa bunlarla məşğul olmaq lazımdır və ilk növbədə pis dostlardan uzaq durmaq lazımdır. Çünki deyirlər, pis dost yəni səni özünə istər-istəməz mühitə düşəndə o səni özünə tərəf çəkir. Sən də onunla bərabər pis vərdişlərlə məşğul olursan. Düşünürəm ki, istər zərərli, istərsə də faydalı vərdişlər hamısı iradəyə birbaşa olaraq bağlı məsələlərdir. Konkret olaraq biz desək ki, insanlara onu etməyin, bunu edin, düşünürəm ki, düz olmaz. Çünki seçimlərimiz şəxslərin özünə birbaşa bağlıdır. Əgər biz pis vərdişlərdən uzaq dayana bilmiriksə, ən azından faydalı vərdişlərlə həyatımızı zənginləşdirə bilərik. Məsələn, idmanla məşğul olan şəxs istər istəməz, istər içki olsun, istər siqaret olsun, istər də bu kimi vərdişlər olsun, qeyri-ixtiyari prosesin içərisinə girdikcə avtomatik olaraq uzaqlaşır. Öz düşüncəmi dilə gətirə bilərəm ki, maksimum şəkildə pis vərdişləri yaxşı vərdişlərlə əvəz etsək, düşünürəm ki, daha effektiv nəticə əldə edə bilərik.
Sorğumuzu izledik. Əməkdaşımız Məlikəyə təşəkkür edirəm. Özəlliklə xanımlardan sanki daha çox fikirlərini alıb və bu da əslində, çünki xanımlar arasında da danışdığımız kimi çox görülür və bir də İlahi xanım, artıq hamiləlik testlərində belə xanımlara sorğu, orada əvvəllər başqa sualları cavablayırdıq. Mən indi bilirəm ki, xanımlardan hətta soruşulur ki, tütün vasitəsindən istifadə edirsinizmi? Edirsinizsə artıq neçə müddətdir? Nə qədər çox görülürsə artıq, yəni həkim müayinələrində belə bu sorğu aparılır. Hamilə xanımın tütün məhsullarından istifadəsi uşağa gələcəkdə istifadəsini artıq təşviqdirmi? Ana bətnindən məruz qalır. Aha, ilk olaraq xanımlardan başlayaq. Bəli. Əvvəllər, belə deyək də, biraz daha çox qına obyektinə çevrildiyi üçün xanımlar çox halda istifadə etmirdilər. Amma bugün biz onu qınaq apikinə çevirmirik. Bir həyat tərzi kimi xanımlar artıq açıq, aydın, yəni istədikləri yerdə, istədikləri məkanda bundan istifadə edirlər və bunu bir yəni dediyimiz kimi sanki sərbəstlik əlaməti, sanki bir özlərini o uşaqların o yeniyetməlik kimi sübut etmə xarakteri kimi göstərirlər. Amma bunun o biri tərəfi də təbii ki, ziyandır. Biz bunun ziyanını da düşünməyək. Təkcə hamiləlikdə düşündüyümüz bir şey olmamalıdır bu. Hamiləlikdən öncə də düşünməliyik. Çünki çünki əgər bir bədəndə artıq nikotin asılılığı yaranırsa, mütləq şəkildə o xanım müəyyən bir müddət sonra hamilə qaldıqda da yəni artıq ona müəyyən hüceyrələrində, müəyyən bədən hüceyrələrində, yəni daxili orqanlarında ağciyərimizdən tutmuş, yəni qan hüceyrələrimizə qədər problem yarada bilər. Ələxsus da əgər hamilə qadın istifadə edirsə, uşağın sonradan asılı olub olmayacağını biz bunu deyə bilmərik. Təbii ki, o müəyyən başqa bir səbəblərdən asılıdır. Bu sadəcə həmin uşağın sağlamlığına. Orada belə deyək də, bətin daxilində müəyyən proseslərin, yəni belə deyək də, o antigeniz proseslərin getdiyində inkişafına zərər ola bilər. Biz daha çox istəyərdik ki, İlahi xanım, psixoloji tərəfdən yanaşaq. Çünki nəyə görə? Bu psixoloji tərəfdən yanaşmaq həm bizə uyğun gələcək mövzumuza. Çünki bəzən bütün problemlər bu sağlamlıqla bağlı hər hansı bir problemlər yaranır. Sonda biz psixologa gəlirik ki, bizim o psixoloji rahatlığımızı təmin etmiş olsun. Bəli. Ona görə istəyərdim ki, psixoloji mövzuda davam edərək insanlara bu da məsələdir. Yəni illərlə bunu aldırsız olan insanlar gəlir və qısa zamanda bundan qurtulmaq istəyirlər. Bəli. Yəni bu da öz yerində bunu qeyd edeyim. Psixoloji cəhətdən bunu mən sizə deyə bilərəm ki, ilk olaraq bunu bizə təqdim etdikdə bizi onsuz da psixoloji cəhətdən aldadırlar. Yəni, aldadılma nədir? Dediyiniz kimi, yeni dadlar, belə deyək də, bu vasitələrin yeni növləri, yeni bir sanki bir segmentasiya kimi bir keçirlər. Amma biz bunu yeni görürük kimi sanki. Amma uzun illə, əgər araşdırmalara baxsaq, uzun illərdən bəri, yəni, belə deyək də, siqaretlərdə artıq kiçik dozlarda mentol istifadəsi uzun müddətdir ki, var. Bəli. Bu mentolu da niyə görə edirlər ki? Yəni, siqaretin ağırlığını, yəni o tütünün ağırlığını və sanki daha yüngülləşdirir və bunu ziyansız hala getirirmiş kimi beynimizə bir signal, bəli, yalancı bir signal ötürürlər və bu uzun müddətdir var. Təbii ki, il artdıqca, illər örtdükcə, inkişaf etdikcə bunun daha üst variantlarını bizə təqdim edirlər və bu elektron siqaret dediyiniz belə deyək də bəla isə artıq daha çox məktəblərdə, uşaqlarda, 5-ci, 6-cı siniflərdə, qız və oğlan uşaqlarında o qədər geniş bir vüsət alıb ki də, yəni düşünə bilərsiniz, məsəl üçün, digər tütün vasitələrinin qoxusu, nəfəsdən gələn qoxu, paltardan gələn qoxu bilinir, amma digərinin qoxusunu yəni anlamadığı, algılamadığı üçün valideyn bunu daha gec nəzərə alır. Yəni bu həmçinin yəni qadınların da istifadəsində daha belə deyək də yüngülləşdirir, daha əl çatan edir və uşaq və yeniyetmələrdə də. Sadəcə bir şey demək istəyirəm ki, sorğuda bizim eşitdiyimiz əzbərlədiyimiz metodlardır. Sadəcə biz bunları əzbərləyirik. Yeniyetmələr əzbərlədirik, evdə əzbərləyirik və s. və laxır. Yaxşı, bəs bunun necə qarşısını alaq? Məsələn, əzbərləmədiyimiz nədir? Əzbərləmədiyimiz bunu əzbərlədiyimiz
belə deyək də, cümlələri etməməyimizdir. Yəni dediyim kimi ilk nəyi vurğuladım? Yəni özümüzü birinci tərbiyə etmirik ki, ətrafı tərbiyə etmirik. Bunları sadəcə olaraq sözdə yox, belə deyək də, edərək də, həyat tərzimizdə də etməliyik, mütləq şəkildə. Bilirsinizmi? Hani dediyim kimi, orada bir cümlə qeyd olundu ki, bu iradəsi zəif olan insanlarda yaranır. Mən sizə qeyd etmək istəyirəm ki, istər nikotin asılılığı və istər bütün asılılıqlar əksinə iradəsi daha güclü və həddindən artıq, yəni belə deyək də, lazımsız şəkildə özünə daha çox güvənən insanlarda olur. Sual verərsiniz ki, niyə? Çünki o insan hər zaman deyir ki, mən heç vaxtı bunun aldatıcısı olmayacağım. Bu, məni heç vaxtı özünə qul deyirik biz. Bu, heç vaxtı bu, belə deyək də, problem özünü, məni özünə qul edə bilməz. Mən istədiyim vaxt onu buraxaram, mən istədiyim vaxt ondan istifadə etmərəm və s. Və bu, lazımsız ego, yəni lazımsız aşırı özünə inam da gətirir, çıxartır artıq ondan özünə asılı, belə deyək də, hala gətirir, çıxartır. Və niyə görə bu olur? Nə üçün olur? Səbəb nədir? Tamam, biz yeni yetmələrdə qeyd etdik ki, özünü sübut etmək üçün olur. Yaxşı, bəs böyüklər bundan daha çox niyə istifadə edirlər? Bu da təbii ki, biz hər hansısa bir, bizə belə bir məlumat verilib və bu çox yanlış bir məlumatdır, bir mifdir ki, stres azaldı. Bəli, hər hansısa bir stres və yaxud da hər nədənsə bir qaçış metodu kimi. Və bunu da sanki stresə düşən biri həmən tütün məhsullarından istifadəyə başlayır. Amma bu bir mənalı olaraq yəni yanlışdır. Əgər bizim hər hansı bir stresimiz varsa, biz birinci olaraq baxmalıyıq, o stresi yaradan səbəb nədir? O səbəb düzəlirmi, düzəlmirmi? Düzəlməsi üçün nə lazımdır? Bunlardan çıxmalıyıq mütləq şəkildə. Yəni bizim tütündən istifadəmiz sadəcə bizim özümüzün belə deyək də, sağlamlığımızı, gözəlliyimizi, incəliyimizi, yəni bir qadın olaraq da, kişi olaraq da bu bizi sadəcə cəmiyyətdən aralı salır. Yəni İlahi xanım, streslə mübarizə üçün pis vərdişlərə yiyələnmək yerinə həyatımızda stres azaldaq. Bəli, İlahi xanıma təşəkkürlərimizi bildiririk ki, bu mövzu ətrafında bizə geniş məlumatını təqdim etdiyi sorğumuzu oldu. Şəhər sakinləri öz fikirlərini bildirdilər. Bu elə bir zərərli vərdişdir ki, məhz bununla heç nə olmaz deyərək artıq növbəti zərərli vərdişlər və növbəti asılılığa gətirib çıxarda biləcək və faciələrə səbəb olacaq məqamlara qədər gedib çıxa bilər. Başaşdınızmı? Əziz tamaşaçılarımız, ona görə də övladlarımızı hər zaman diqqətdə saxlayaq. Özümüz örnək olar ki, övladlarımızdan nə isə tələb edəndə artıq bizim də onlara deyəcəklərimiz olsun. Əgər biz uşaq vaxtından, yeni yetməli gənclik yaşından buna diqqət etməsək, mütləqdir ki, 40 üzərində, 50 üzərində bunu hiss eləyəcəyik və artıq gec də ola bilər. Çünki zərərli vərdişlər hər zaman bizə xeyri dəmir, həyatımızın sonuna gətirib çıxarda bilər, özü də sürətli bir şəkildə. Çalışın ki, sağlam olun. Və gözəl vərdişlərə yiyələnməyə çağırırıq hər birinizi. Təşəkkür etmək, daha çox sevmək, daha çox dəstək olmaq və daha çox bağışlamaq kimi. Bugünlük bu qədər. Qismət olarsa yenidən görüşəcəyik. Sağ olun. Salamat qalın.